Azərbaycan ordusunun arsenalında yer alan BMP-3 piyadanın döyüş maşını. Rusiya istehsalıdır. İstehsal sayı 2000 ədəddən çoxdur. Ağırlığı 18,7 ton, heyəti 3 nəfər, desantlaşma qabiliyyəti 9 nəfər edəkdir. Uzunluğu 6,7 metr, hündürlüyü 2,3 metrdir. Zirehi 60 mm'lik alüminiumla poladın qarışığından ibarətdir. Silahlanmasına 100 mm'lik 2A70 tipli reaktiv top qurğusu, topa bərkidilmiş 30 mm'lik 2A72 avtomatik top qurğusu, 762 mm'lik PKT pulemiotu və kurs üzrə daha 2 ədəd 762 mm'lik PKT pulemiotu daxildir. Mm'lik topun maksimal atəş məsafəsi 7 kilometrdir. Döyüş komplekti 40 ədəd olan top dəqiqədə 10 atış icra edə bilir. 30 mm'lik avtomatik top qurğusu 4 kilometrədə olan hədəfləri məhv etməyə qadirdir. Döyüş komplekti 750 mərmidir. 762 mm'lik PKT pulemiotu dəqiqədə 750 atış həyata keçirərək 4 kilometrədə olan hədəfləri məhv etməyə qadirdir. Döyüş komplekti 6000 patrondur. Bundan əlavə BMP-3'ün üzərində kurs üzrə daha 2 ədəd PKT pulemiotu yerləşdirilib. 44 günlük vətən müharibəsində ordumuz BMP-3 piyadanın döyüş maşınlarından geniş istifadə edib. Yüksək dağlıq və çətin relifli ərazilərdə manevrliliyi göstərən və effektiv atəş gücünə malik bu döyüş maşını ordumuzun qələbə əzmini daha da möhkəmləndirib. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan!